كما كُتِبَ على الذين مِن قبلكم لعلكم تتقون. بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الصلاة والسلام على رسول الله الأمين وآله الطاهرين. ولعنه الله على اعدائهم اجمعين من الان الى قيام يوم الدين اما بعد فقال الله الحكيم وقضينا الى بني اسرائيل في الكتاب لتفسدن في الارض مرتين ولا علوا كبيرا صدق الله العلي العظيم ازيز محترم من لارب رمضان اجنبه رمزان عينا صنجم اجنبه Müqaddəs Qüdsün müdafiəsi günüdür. Və bu gün münasibəti ilə Allahdan istəyirik, təmənna edirik ki, bu günün işığında bütün müsəlmanları bir bayraq altında, vəhdət bayrağı altında birləşdirsin və müsəlmanların qüdrətli əleyh ilə qüdsün azadlığını bizlərə nəsib eləsin inşallah. Allah rəhmət eləsin İmam Xomeyni, Şiiə aləminin, İslam aləminin ən böyük müştehitlərindən ən böyük mənəvi liderlərindən biri bu günü beynəlxalq qüts günü kimi elan elədi və dünya tarixində, bəşəriyyət tarixində, insanlıq tarixində və eyni zamanda müsəlmanların tarixində yeni bir səhifə açdı və müsəlmanların güclənməsi üçün çox böyük bir zəmin yaratdı. Allah onun rəhmət eləsin inşallah. Onun ruhuna salavat zikr edək sallı alla hanat ve ali Muhammed Qurani Kerim İsra suresinde Bani İsrail'in zulümlərini sayib ümumiyyətlə Qurani Kerim Bani İsrail haqqında, Yahudilər haqqında çox geniş məlumatlar verib, onların həyatını, demək olar ki, tamamı ilə işıqlandırıb. Çünki onların tarixi Çox mühüm tarixlərdən biridir və ibrət dolu tarixlərdən biridir. Eyni işli yoxluqlu günləri olub. Allahın rəhmətinə və qəzəbinə duçar olduğu günləri olub. Onların səbəbləri izah olunur və bizlər üçün çox böyük bir nümunədir ki, biz də o dastanlardan, onların tarixindən ibrət alaq və o ə, qəzəbə səbəb olan əməlləri yerinə yetirməyək. Rəhmətə səbəb olan əməlləri yerinə yetirək, Allahın rəhmətini cəlb eləyək. Bu cəhtdən Qurani-Kərim Bəni İsrailin həyatını demək olar ki, tamamilə işıqlandırmışdır. İsra surəsində Allah təbərəkə təala buyurur ki: "Beləliklə biz Bəni İsrailə, Yəhudilər, Yəhudilər üçün kitabda buca elan etmişik ki, siz yer üzündə 2 dəfə fəsad törədəcəksiniz. Və çox böyük bir hakimiyyət əldə edəcəksiniz. Böyüklük iddiası edəcəksiniz. Bu kitab dedikdə Tövrat nəzərdə tutulur. Allah təbarək və təala bundan əvvəl əvvəlki ayədə Musa'ya verilən Tövratdan danışılır ki, biz Tövratı Musa'ya verdik ki, bənə İsrailə yol göstərsin, onları hidayət eləsin. Və o kitabda da biz elan etmişdik ki, ey bənə İsrail, gələcəkdə sizin həyatınızda çox mühüm hadisələr baş verəcək. Nə eyni zamanda siz 2 dəfə yer üzündə böyük fitnə fəsad törədəcəksiniz və dünyaya hakim olmaq istəyirsiniz. Zülmən, zorla hakim olmaq istəyirsiniz. Bu Qurani-Kərimin bizə xəbər verdiyi həqiqətlərdən biridir. 2 dəfə nə vaxt olub? Görəsən olub, keçib, ya olacaq. Qurani-Kərim buyurur ki, Və izə ca o va'du ilahuma ba'atna alaykum ibadan lana uli ba'sin şadid. 1-ci dəfə bu baş verib. Və bu baş verəndə biz ən güclü bəndələrimizi, ən yaxşı bəndələrimizi sizlərə müsəllət elədik. Güclü bəndələrimizi, hərbçi bəndələrimizi sizlərə müsəllət elədik və sizləri məğlub elədik. Onlar fəjasu xilalə diyar ev-ev ev gəzdi, sizi tapdı və zəlil elədi. Öldürənləri, öldürmək lazım olanları öldürdü, əsir əsir aparmaq lazım olanları əsir apardı, əsir elədi, kölə elədi sizi. Bu tarix qeyd olunur ki, ilk dəfə Babil padşahı Buxtunəsrin dövründə olub və, və yəhudilər Beytul Müqaddəssdə, Fələstində fitnə fesad törədəndən daha oraya hücum çəkdi və Beytul Müqaddəssi dağıtdı, Buxtun Nəsr Beytul Müqaddəssi dağıtdı və Yəhudiləri də zəlil elədi, Babilə əsir olaraq apardı və təxminən onların əsirliyi Babildə 100 illərlə çəkdi. Yəni 100 ilə yaxın çəkdi. İran padşahı böyük Kureşin dövründə bu əsərlərə son qoyuldu. Kureş həmən Allama Təvə təvəin nəzərinə görə həmən Qurani-Kərimdə Zulqərnayn deyilən şəxsdir. Kureş Zulqərnayn ki Kəf surəsində Allah təbarak və təala onu salih bəndələrindən hesab etmişdir və böyük ədalətli padşah hesab etmişdir. Yəcijc Məcij tayfası ilə insanlar arasında sədd çəkən bir şəxs kimi qələmə vermişdir Kəf surəsində. Əllama Təbətəvai nin nəzərinə görə Kureş həmən şəxsdir, həmən padşahdır. Və bu Yahudilərin əsarəti Kureşin dövründə sona çatdı və Yahudilər öz azadlığına çatdılar. Onları Beytül Müqəddəsə qaytarddılar. Rəyinə rifaş həkində yaşamğa başladılar. 2-ci dəfə yenə o cür fitnə fəsad Beytülmuqəddəsdə törəttdiler. Rum imperatoru tərəfindən onlar yenə zəlilənə məğlub edildi və onların evləri viran edildi. Həmçinin yenə Beytülmuqəddəsdəki Məscidə Əqsa və Süleyman məbədi dağıdıldı Rum tərəfindən. iki defa baş verip ama ekser tarihçiler yazırlar ki yok bir defa baş verip ama ikinci defa hele baş vermeyip ikinci defa baş verecek çünkü Kur'an-ı Kerim buyurur ki وَلَتَعْلُونَّ عُلُوًّا كَبيرًا. siz çok büyük bir üstünlük kazanacaksınız. Çok büyük bir üstünlük Yahudilerin tarihinde böyle bir şey olmayıb. Yahudilər tarix boyu istəyiblər ki dünyaya hakim olsunlar. Bunu özləri üçün bir ideologiya seçiblər və bunun üçün çalışırlar, vuruşurlar, əlləşirlər, amma hələ bu öz əksini tapmayib, həyata keçmiyib. Amma indiki dövrdə Yahudi və sionizm çox böyük və yüksək üstünlük əldə eliyiblər və bunların tarixində heç vaxt bu cür üstünlük olmamışdı. Ona görə alimlərin nəzərinə görə elə Quran içərində deyilən o böyük üstünlük elə indiki dövrdə deyilən üstünlükdür ki, doğrudan da dünya buların əlindədir. Dünya bular üçün işləyir. Bütün hər şey buların ixtiyarındadır. İstər pul, istər iqtisadiyyat, istər informasiya, istər bütün sahələr buların əlindədir. Bütün sahələr istədiyi dövləti və istədiyi şəxsi aradan götürə bilirlər. İstədiyi dövləti sıxa bilirlər, istədiyi dövləti iflic edə bilirlər, iflasa uğratdıra bilirlər. Hər bir şey bunların əlindədir. Banklar əsas etibarı ilə indiki dövrdə çox mühüm rol oynayır. Bank sistemləri, əməliyyatları. Yəni əgər bir ölkə üçün bank hesabı dondurulsa O ölkə çökər, iqtisadiyyatı çökər. Nə bir şey sata bilmir, nə bir şey ala bilmir. Almaq istəyəndə pul müəyyə bilmir, satmaq istəyəndə pulu ölkəyə gətirə bilmir. Bu çox mühüm məsələlərdən biridir və böyük bir təsirdir dünya həyatında bank sistemi. Bank sistemi yaradıblar və ölkələrə rahat şəkildə təsir eləyirlər. Bütün ölkələrin büdcəsi ayda bir dəfə onların bankına gedir, onların əlinə düşür və gəlir ölkəyə. Bütün ölkələr. Bunlar bu cür bir sistem qurublar və birbaşa da bunu hər kəs bacarmaz və bunlar bunu bacarıblar. Və əslində bu cəhətinə görə onları bəlkə də alqışlamaq lazımdır və bunlardan dərs almaq lazımdır bu cəhətinə görə. Bunlar bunu bacarıblar, amma Qurani-Kərim buyurur ki: "Çox böyük bir üstünlük qazanacaqsınız və bu zülmən olacaq, fəsadla olacaq və birbaşa da o cür olub" Dünyada məhribələr bunlar törədiblər. Öz hədəflərinə çatmaq üçün xalqları qırıblar. Hər bir fəsadı, fitnəni xalqların arasına salıblar. Və çox zülmən ikinci dünya müharibəsindən sonra zülm hesabına, fitnə hesabına, fəsad hesabına Fələstinliləri öz tarixi torpaqlarından qovub orada qondarma İsrail dövləti yaradıblar. Və biz bunu artıq gizlədə bilmərik. Biz bunu artıq danışmaya bilmərik. Bu zülmləri, bu fəsadatları görəndə artıq dözə bilmərik. Biz necə müsəlman o ki, bunun qarşısında dözəyik? İndiki dövrdə, indiki şəraitdə siz onların zülmlərini görmürsünüzmü? Biz Kərbəla üçün ağlayırıq. 14 əsrdə onlar üçün əzadlıq məcizi təşkil edirik ki, orada uşaq qətl olunub. Orada zülm olunub. Əgər Kərbəladə 6 də nə uşaq qətli olunubsa Qəzzəda indi və İsrail yarandığı gündən görəsən neçə də nə uşaq qətli olunub. Görəsən hansı amansızcasına qətli qətli olunub. Hansında zülm daha çoxdur? İndiki dövrdə siz bunların zülmünü görürsünüz. Müslümanlar bunların zülmünü görür. Müslüman dövləti öz ruhunu itirib. Müslümanlar öz izzətini itiriblər, şəxsiyyətini itiriblər bu anda. Haçan ruhumuz özümüzə qaydar? Haçan qeyrətimiz özümüzə qaydar? Kimi gözləyirik? Kim qaytarmalıdır bunu? Biz özümüz elənməliyikmi? Çoxları Pafoslu çıxışlarla danışır. Özü də onların əlinə fürsət düşüb seçki qabağında deyə başlayıb Pafoslu sözlərlə danışmağa. Amma əməldə İsrailə xidmətdən başqa heç nə gəlmir əlindən. İsrailin neftlə təmin eliyir, qazla təmin eliyir, hər cürəsinə dəstəkləyir. İsrail ilə eyni məsləki daşıyan İŞİD terrorçularını dəstəkləyirlər, maliyyələşdirirlər, hər cür şəraitə onlar üçün hazırlayırlar öz özerkəsində. Xəstəxanalarını onların iqtiyarına qoyurlar. Onların paltarlarını, silahlarını, dərmanlarını təmin eləyirlər. Həman o işit ki, elan eləyib ki, mən Fələstinə girib həm aslan döyüşəcəyəm. Müslümanlarla döyüşəcəyəm. Həman o işit ki, həm Suriyada, həm İraqda, həm əli hər yerə çatırsa orda müslümanların qanını tökür, müslümanların başını kəsir. İsraillə həm fikirdi. İsrail də Suriyanı vurur, işit də Suriyaya hücum eləyir. İsrail də Fələstini vurur, Qəzzəni vurur. Bunlar da Fələstin cəmaatına hücum eləmək istəyir, həmansa hücum eləmək istəyir. Eyni məsələki daşıyır. Buların əl altılarıdır. Bunlar yaradıblar, İsrail yaradı bunları. Buların ağaları İsraildir. İndi sən müsəlman, müsəlman dövləti İŞİD-i dəstəklə, içidə hər şeyi, sonra da İsrailə tənqid elə. Nə qədər gülünc vəziyyət yaranır və Qurani-Kərim elə özü yenə buyurur ki: "Fummaradadna lakum ulkarra ta'aleyhim". 1-ci dəfə Buxtun Nəsrin dövründə bucür oldu. Buxtun Nəsir sizə sizi zəlil elədi. Fitnənizə son qoydu, fəsadınıza son qoydu Babil hakimi. Amma 2-ci dəfə 2-ci dəfə yenidən biz sizə azad elədik bu zülümdən, Qurayshin əleyhinə. Yenidən sizə imkan verdik. Sonra rəddidna lekumul kerrata alayhim. V amdadnakum bi amwalin wa banin. Sizi hem evladlarınızı çoxaltdıq, hem mallarınızı çoxaltdıq. V sizin sayınızı çox etdik. Sizin sayınızı çox etdik ola bilsin ki bu nəsillik cəhətindən olmasın. Ola bilsin ki say itibari ilə yəhudilər dünyada az xallardan hesab olunsun. Amma ideologiya baxımından İmkan baxımından bu saat Yəhudilər ən böyük xalq hesab olunur. Deməyə olarlar ki, bütün xalqları özlərinə tabe eləyiblər. Sura Qurani-Kərim buyurur: "İn əhsəntum əhsəntum liənfusikum." Əgər siz bundan sonra yaxşılıq eləsəniz, özünüzə etmiş olarsınız və inəsətin fələhə. Əgər pislik etsəniz, yenə özünüzə etmiş olursunuz. Yəni yenə elə hesab eləməyin ki, elə siz zülm eləsəniz, yenə Allah sizin cavabınızı verməyəcək. Xeyr, birinci dəfə verdik, ikinci dəfə bu möhlət verəcək sizə. Yaxşılıq eləsəniz, siz də digər xalqlar kimi Allahın bəndələri kimi yaşayacaqsınız ləzzətlə yaşayacaqsınız. Yox əgər pisli gələsəniz yenə özünüzə etmiş olursunuz. Yenə Allah sizin qarşısını alacaq. Yenə Allah sizi zəlilliyə eliyəcək. Fa yəcə vədül axira. 2-ci dəfə fəsad gələndə, 2-ci fəsadı yerinə yetirəndə li yəsū'u wujūhakum. Sizin üzünüzü qaraldacaq. Sizi qara günə qoyacaq. Bizim güclü bəndələrimiz bunu edəcək. Yenə güclü bəndələrimizi sizə müsəllət eləyəcək. Wal yadkhulu l-masjida kama dakhaluuhu awwala marra. Necə birinci dəfə gəlib sizin ölkənizi, sizin yaşadığınız yeri fəth etmişdilər, Məscidəqəsi'ni fəth etmişdilər. İkinci dəfə bizim bəndələrimiz yenə məscidə daxil olacaqlar yəni Məscidil Əqsanı öz ehtiyarlarına keçirəcəklər. Və litabbiro ma alau tethbira. Bəs sizin bu hakimiyyətinizə son qoyacaq, sizin böyüklüyünüzə son qoyacaq. Bu Allahın vədəsidir. Bu Allahın vədəsidir. Allah rəhmət eləsin İmam Xumeynini. Elə bir xətt yaratdı ki, elə bir səhifə açdı ki, müsəlmanların həyatında İranda İslam inqilabı qalib gələndən sonra, İmam Xomeini hakimiyyətə gələndən sonra İsrailin və Yahudilərin ümmetdə zalımların qara günləri başlamağa başladı. Onların məğlubiyyəti başladı. İsrail 6 gün ərzində bütün Ərəb dövlətlərini dizə çökdürdü. İstər Misir olsun, istər Lüvan olsun, Suriya olsun, İordaniya olsun, ətraf Ərəb ölkələrinin hamısını dizə çökdürdü 6 gün ərzində. 6 gün ərzində. Amma İran yarandıqdan sonra Livan'da Hizbullahı yaratdı. Hizbullah hərəkətinə dəstək verdi. Onları silahlandırdı. İsrailin rəsmiyyətini tanımadı. İrandan İsrailə gedən bütün neft kəmərlərini bağladı, qaz kəmərlərini bağladı. Heç elədi onları. Həmin Livanın cənubunda yaşayan 1 milyon Şiiyəyə izzət verdi və o 1 milyon Şiiyə vaxtı ilə İsrailin işğal etdiyi Livan torpaqlarını qaytardı və müstəqilliyinə çatdı, azadlığına çatdı. Və elə bir güclətli təşkilata çevrilib ki, indi İsrailin nə mənəvi, nə maddi gücü yoxdur onlarla döyüşsün. Bir də neçə dəfə döyüşdü, öz cəzasını aldı, laiqli cəzasını aldı. Hamas Və Fələstin azadlıq hərəkatı İran yarandıqdan sonra, İmam Xomeyni gəldikdən sonra onlar izzət tapdılar. Onlar qüdrətə mindilər. Onların daşdan başqa heç bir silahı yox idi. Necə ki indi Ramallahda Fələstinin bir şəhəridir. Ramallahda heç bir əhalidə silah yoxdur. Qəzzədə silah var əhalilərində, Həmasilərində. Amma Ramallahda əhalinin daşdan başqa heç bir silahı yoxdu. Tankın qabağına daşdan çıxırlar. Balaca uşaqlar, xırda uşaqlar daşdan çıxır tankın qabağına. Amma İsrail ovar da bombaldayır. Yaxşı, deyirsən ki, mən özümü müdafiə eləyirəm. Qəz, qəzzədə Həmas mənə rakət atır, mən də onun cavabını verirəm, guya. Guya iddiaya bax. Yaxşı, Ram Allahə nə deyirsən bəs? Ram Allahdan kimsənə hücum eləyib? Kimsənə rakət atıb? O uşaqların nə günahı var? Onları nə üçün qırırsan bəs? Sənin cinayətlərin artıq son həddindədir. Ona görə İslam alimləri, İslamın böyükləri Öz çıxışlarında bildirdilər ki, bütün əhali fələstin əhali silahlandırılmalıdır. Bunun başqa çarəsi yoxdur və İsrail dövləti aradan getməli. İsrail, İsrailin zülmlərinə son qoyulmalıdır. İsrailin zülmlərinə son qoymaq üçün o zülm dövlətinin aradan getməsi vacibdir. Nə qədər o dövlət yaşayır, o fitnə və fəsad bit bitən bilməyəcək, bitmə biləcək. Və o qırğınlar davam edəcək. Çünki cinayət törətmək, qətil törətmək, uşaq öldürmək bunların zati keyfiyyətidir. Bunların zatındadır. Bunlar bunun özü qalırlar. Onları müdafiə edən dövlətlər də o günahı daşıyırlar və bunu açıq-aşkərə ifadə etməkdən də çəkinmirlər. Deyirlər İsrail özünü müdafiə etməkdə haqlıdır. Elə Amerikanın, Almaniyanın, bütün qərb dövlətlərinin bəyanatı bundan ibarətdir. Bunlar deyir İsrail deyir yaxşı eləyir, özünü müdafiə eləyir də. Bəs harda qaldı azadlıq? Harda qaldı insansevərlik? Bəşərsevərlik, humanistlik? Bu yalanların artıq xalqlarda heç bir əhmiyəti qalmayıb. Artıq xalq xalqlar sizə inanmır. Artıq xalqlar oyanıb. Nədir ki, xalqların qüdrəti yoxdur. Zənillənmişsiz onları sizinlə üzəgə gələ bilmir. Amma iman ehli Ələnin şialəri sizin qabağınızda dayanır. Ələnin şialəri sizi yox edəcək. Sizin fitnənizə son qoyacaq, zülmünüzə son qoyacaq. Ələnin şialəri sizlən üzəgələn. Və Ələnin şialərinin dəstəyi ilə sizə qalib gəlinir. Möminlər bunu bacaracaqlar. Möminlər sənin nöqtəndən gələcəklər, sənin zülmlərinə son qoyacaqlar. Tariqi bu o mənada deyil ki, bütün yəhudilər ölməli, bütün yəhudilər məhv olmalıdır. Xeyr, hətta İsrailin özündə yaşayan yəhudilər. Xeyr. Referendum olsun. Bütün Fələstin cəmaati eyni zamanda elə İsrailin özündə də referendum olsun. Xalq nə istəyirsə o olmalıdır. Bu olmayınca canına mübarizə eləmək vacibdir. Səninlə döyüşmək vacibdir. İndi bu həndə onu göstərdi. Bu hadisələr nəyi göstərdi? İşidin iç üzü də açıldı burda. Və onun İsraillə, ümumiyyətlə Vahabilərin İsraillə bağlılığı artıq gün kimi aydın oldu. Siz təsəvvür eləyin ki, Vahabi alimləri bir-bir fətva verir ki, İsrailin əleyhinə döyüşmək haramdır. O Vahabi alimi Ərur öz çıxışında dedi ki İsrailə qarşı vurışmaq İsrailə xəyanətdir. Bunların arasında nə sazış var? Nə məmənətlərlik anlaşışı var bunlarda? Ki bunlara İsrailə qarşı vurışmaq xəyanət olsun. Bu onun iç yüzünü açdı bu hadisə. Bütün dünya müsəlmanları bunları tanıсын, Vahabiləri tanıсын. Bəlkə də elə Digər ölkələrdə yaşayan sadə vəhabelərin bundan xəbəri yoxdur amma bunu görüb almasınlar. Anlasınlar ki, onların böyükləri əmrləri kimdən alır? Onların böyüklərini idarə edən kimlərdir? Onların böyükləri kimlərin əleyhinə və kimlərin lehinə fətva verir? Fələstin şii idi. Fələstin sünnüdü, tarix boyu sünni olub. Bəlkə də şiiələrin sayı orada barmaq hesabı inandı. Alaşiya dövləti oraya dəstək verir, lakin o müsəlmandır. Amma sən Vəhabidirsən ki, İsrailə qarşı vurışmaq haramdır, əksinə Fələstinə qarşı vurışmaq olar. Və işi də hazırlayırsan ki, Həmas Həmasdan döyüşsün. Və tarix boyu bir dəfə olub bu. Həmas onları 30 durub öz yerində, Vəhabilərlə döyüş olub Həmasla Vəhabilər arasında. Nə baş verir dünyada? Görün bular nə boy dəyiş görüblər. Öz içimizdən bir dəstə yaradıblar özümüzə qarşı. Amma biz elə yatmışıq. Biz öz xeyirlərimizi bilmirik, öz dostumuzu düşmənimizi tanımırıq. Allah eləsin ki Allah elə qüdrətli möminlərin əli ilə bunların hakimiyyətinə son qoyulsun qulların zülmlərinə son qoyulsun. Amin. Allah təbərak və təala an verirəm onun izzətinə, onun böyüklüyünə. İlahi Ramazana xatir, son cümə gününə xatir, Qədir gecələrinə xatir, Qurani Kərimə xatir, İmam Zaman ağaya xatir. İlahi İmam Zaman ağanın zuhurunu təcil elə. Allahu. Allahum İmam Zamanın əleyh ilə dünyanı ədalətlə doldur. Amin. Dünyanın zülmlərinə son qoy. Amin. Bizləri ağanın əskərlərindən qərar ver. Amin. Allahum İsrailil, onu dəstəkləyənləri, dünyada fitnə fəsad törədənləri, zülm edənləri, qətl törədənləri, uşaq öldürənləri məhvünabud elə. Amin. Allahum müsəlmanlara onlarla mübarizə aparmaqda dəstək, güc, qüvvət ver. Amin. Allahum müsəlmanlara izzət bəxş elə oların güc gücünü, qudretini günü gündən artıq elə. Ya amin. Allahım, müsəlmanlar arasında yaranan bu fitnəni, xüsusən Vəhabi fitnəsini tezliklə aradan qaldır. Ya amin. Allahım, İslamı hər yerdə qalib və müzəffər et. Ya amin. İslam düşmənlərini məhv nabud elə. Ya amin. İlahi, son Ramazanımız qərar vermə. Ya amin. Allahım, bizi bağışlamamış dünyadan aparma. Allahum, bizi öz yaxşı bəndələrindən, mömin və salih bəndələrindən qərar ver. Amin. Allahum, bizi Fələstin zülminə, Fələstində o qətl olunan uşaqların o qətlinə görə ki, susmuş, susmuşuqdu ya, qanımız Çuşa gəlmir ruhumuz, tərpənmir deyə ilahi. Bizim üçün bunu səhlənkarlıq qərar vermə. Allahum, əlimizdən heç bir şey gəlmir. Əgər gelsəydi bir iş görərdik. Əlimizdən bu gəlir ki, ancaq danışırıq. Öz etirazımızı bildiririk. İlahi, bunu bizdən qəbul elə. Allahum, ölənlərimizi qərir qərhmət elə. Allahum, xəstələrimizə şifaya acil inayat elə. İlahi kimin müşkülü varsa bütün hamımızın maddi və mənəvi müşküllərini həll elə. Amin. İlahi kimin ürəyində nə arzusu, nə mətləbi, istəyi varsa, İlahi, Ramazana xatir, Qurani-Kərimə xatir, Əhləbeytə xatir onları rəva elə. Amin. Dualarımızın qəbulundan ötürü peyğəmbər və Əhləbeytə səlavə fikr edək.